Abdullayeva Gülşen doğuş fəaliyyətinin başlaması ilə bizə müraciət etmişdir. Əvvəlki hamiləliyi bir il bundan qabaq kesər əməliyyatı ilə qurtardığına görə xəstəni təkrarı kesər əməliyyatına götürdü. Kesər əməliyyatı vasitəsilə cinsi oğlan çəkisi 3 kilo 900, boyu 53 santimetr olan diri uşaq götürülmüşdür. Bu statistikaya birini də əlavə edək. Yeni doğulan uşaq Abdullayevlər ailəsinin 10-cu övladıdır. İndi nə qədər qeyri-adi görünsə də, ailə məhz 10-cu övladın sevincini yaşayır. O ailənin 4-cü oğul övladıdır. Allah olmayanlara qismət eləsin inşallah. Evlad sevincində, arzusunda olanlar var. İllərlə həsrətini çəkənlər var. Yəni hamıya nəsibi Allahdan arzu eləyirəm ki, hamıya evlad yetirsin inşallah. 9 evladım vardı, 3 oğlum, 6 qızım var idi. Bir evladım da olub, çox sevinirik yana. Körpəyə hələ ad qoyulmayıb, vəziyyəti isə yaxşıdır. Nuray Mustafa, Şahin Həsənov, ASTV Xəbər.